Dünən Moskva Univermağında baş vermiş yanğının nəticələri artıq aradan qaldırılır. Univermağın ikinci mərtəbəsində yanmış tavan artıq bərpa olunub, hazırda ətrafda təmizlik işləri aparılır. Yanğın zamanı qızıl zinət əşyaları satılan bəzi vitrinlərə ziyan dəyməsinə baxmayaraq ticarət mərkəzində iş əvvəlki qaydada davam edir. Hadisədən zərər çəkən şəxslər isə iş yerlərini əvvəlki vəziyyətə qaytarmaq üçün təmizlik edirdilər. Yanğın nəticəsində ziyan görmüş binanın içərisi qismən bərpa olunsa da yanğının başladığı ehtimal olunan eskalatorun üzəri bu cür örtüklə bağlanıb. Əgər dünən Univermağın yanması xəbəri gündəmdə idisə, bugün artıq yanğından ziyan görmüş sahibkarları gələcək aqibətləri maraqlandırır. Univermağ rəhbərliyi yanğına eskalatorda baş verən qısa qapanmanın səbəb olduğunu iddia edir. Elə satıcılar da bunu təsdiqləyir. Maraqlı məqam isə budur ki, satıcılar qısa qapanmaya Univermağ binasında hər gün az qala qaçdı tutdu oynadıqları siçanların səbəb olduğunu bildirirlər. Satıcılar deyir ki, siçanların elektrik kabellərini gəmirməsinin axırının belə hadisə ilə nəticələnəcəyi bəlli idi. Mikrofona danışmaq istəməyən satıcılarla söhbət zamanı məlum oldu ki, içi Univermağın rəhbərliyi qarışıq, satıcılar, hətta alıcılar da binanın içərisindəki hər gün o yan bu yana qaçışan siçanların əlindən təngə gəliblər. Satıcılar deyir ki, elə vaxt olub ki, siçanların işıq kabellərini gəmirməsi nəticəsində günlərlə işlərinə işıqsız davam ediblər. Qeyd edək ki, bu bina Sovet dövründə necə tikilibsə elə həmin vəziyyətdədir. Liftindən tutmuş eskalatoruna qədər. Sual verdi ki, milyonlarla manat dövriyyəsi olan bu Univermağda indiyədək niyə təmir işləri aparılmayıb? Axı illərlə siçanların iştirakı ilə alver edən, gündə 8-9 saat siçanların əhatəsində işləyən bu insanlar niyə bir dəfə rəhbərliyə deməyib ki, bu şəraitdə işləmək olmaz? Suallarımıza cavab verən olmadı. Görünür elə rəhbərlik də qazandığı pulların müqabilində Univermağın Sovetdən qalma şəraiti, daha doğrusu şəraitsizliyinə göz yumub. Əvvəllər ticarət mərkəzində gəmircilərə qarşı dərmandan istifadə edilirmiş. Son dövrlərdə buranı dərmanlayan da yoxdur. Hətta yanğından sonra buradan siçanların ayağını kəsmək üçün əsaslı təmir aparılacağından da xəbər ətər yoxdur. Bəs indi necə olacaq? Hər halda satıcılara dəymiş minlərlə manat ziyanı siçanlar ödəməyəcək. Moskva Ticarət Mərkəzinin direktor müavini Fərrux Həsənov deyir ki, qızıl sahiblərinin ziyanını sığortaçılar ödəyəcək. Sığortamız vardı. Biz Univermağ sığortalanıbdı. İndi onların nümayəndəsi də gəlibdi bura. Onlarla söhbət elədik. Çəkiliş də apardılar. Ölçdülər, pişdilər. İndi sabah inşallah, sabah yox birinci günü gələcəklər söhbət eləməyə. Yəni ki, oca o dəyərləndiriləcəklər nədir, nəyin nəsidir. Onu indi, yəni ki, onu birinci günü biliniciyikdir. Qeyd edək ki, martın 14-ü səhər saat 8 radələrində Memar Əcəmi metro stansiyasının yaxınlığındakı Moskva Ticarət Mərkəzinin binasında yanğın baş verib. Rəsmi məlumata görə Ticarət Mərkəzinin mərtəbələr arası eskalator və ona yaxın birinci mərtəbədə yerləşən zinət əşyalarının satışı üçün quraşdırılmış taxtadan ibarət vitrinin yanar konstruksiyaları 50 kvadrat metr sahədə yanıb. Lakin burada işləyənlər tekstil və gəlin paltarlarının satıldığı mərtəbənin yanğından daha çox ziyan çəkdiyini dedilər. Amma mühafizəçilər bizim birinci mərtəbədən yuxarı çıxıb çəkiliş aparmağımıza icazə vermədilər. Leyla Abdullayeva, Şöhrət Babayev, Yurd Xəbər.